Bu gün yenə sizinlə görüşə gəlmişik, azı tamaşaçılar. Bugünkü qonağımız isə Gəncə Dövlət Dram Teatrının aktyoru, rejissoru və ssenaristi Noruz Cəharovdur. Noruz müəllim, xoş gəlmisiniz. Çox sağ olun. Sizi bizim proqramda görməyimizə çox şadıq. Mən həqiqətən çox şadam, çünki Türkiyə Televizyonunun, Türkül televizya kanalının artıq yayımları e çox uzaqlara gedib çatır. O cümlədən biz də Gəncə şəhərində çox rahatlıqla, çox aydın belə e, gözəl bir şəkildə sizin e, televizya kanalının bir çox verilişlərini, bizim üçün maraqlı olan verilişlərinin hamısını izləyirik və onların e, yaxşı bir dənə verilişini buraxmırıq. Nuruz müəllim, bizim belə bir missiyamız var. Müəssisələri Respublikada olan bütün teatrların tamaşaları və teatrlar haqqında biz məlumat veririk. Burada həmin teatrların tamaşalarından müəyyən parçalar yox, ümmiyyətli bütün bir tamaşanı göstəririk. Bu gündə növbə Gəncə Dövlət Dram Teatrında. Biz bugünkü proqramımızda Gəncə teatrının bir tamaşasını göstərəcəyik. Hələ o tamaşadan əvvəl bir balaca Gəncə teatrı haqqında danışaq. Onu ekskursiya edəyik. Bizə məlumdur ki, hələ 1921-ci ildə Bakıda Ə, İşçi Teatrı yaradıldı. İşçi Teatrı yaradıldı. Həmin İşçi Teatrı 10 il fəaliyyət göstərəndən sonra 32-ci ildə Gəncəyə köçdü və artıq Gəncə Dövlət Dram Teatrı adlanmağa başladı. Ancaq bir neçə il bundan qabaq müəyyən arxiv sənədləri üzə çıxdı və məlum oldu ki, Gəncə teatrının heç də yaşı 70-80 deyil. Haş edirəm, bu vaxtda bir balaca tamaşaçılara da məlumat verəsiz ümmetlə Azərbaycanda olan bütün teatrların, o cümlədən Gəncə Dövlət Dram Teatrının, eləcə də Şəki Dövlət Dram Teatrının, Şuşa Teatrının, Şuşada yaradılan e, Dövlət Teatrının və Naxçıvan və başqa bizim teatrların hamısının, hamısının yaşı e, Sovet dövründə qoyulan o standart yaşlar deyil. Hər bir yaşı, hər bir teatrın yaşı çox uzaqlara gedib çıxır. Biz bu yaxınlarda e, bir neçə ildən qabaq bizim teatrın gözəl reystoru Vaqif Şərifovun quruluşunda Molla Məmməd Axındov belə bir yazarın əsərini qoyduq. Qanun dəllalı. O tamaşanın adı Qanun dəllalı adlanırdı və o tamaşa 18-ci illərin axırlarına gedib çıxır ki, 18-ci illərdə yazılmış, Gəncə dramaturqu tərəfindən yazılmış bir əsərdir ki, biz onu ki e, hazırladıq. Arxiv sənədlərini gətirəndə Nazim müəllim onun həmin dramaturqun nəvəsi e, Bakıda Azərbaycan televizya kanalında işləyirdi və o arxiv sənədlərini gətirəndə məlum olur ki, 18-ci illərdə də Azərbaycan da, yəni Gəncədə e, teatr mövcud olmuş, elə də başqa şəhərlərimizdə teatr mövcud olmuş və bunun yaşı çox qədimlərə gedib çıxır. İndi e, standart yaş qoymaq ol olmaz, yəni o dövrlərindən məsəl biz deyəndə bizim teatrın biz 30 illiyə gəlir, başqa bir teatrın 150 illiyə gəlir. Və əlbəttə ki, o vaxtlar olmasaydı, onun üstündə birdən belə birinin içində teatr qurmaq mümkün olmazdı. Həzi. Hər bir şeyin ağacın kökü var ki, onun üstündə o budaqlar boyatır, hı hı. böyüyür və üstündə o meyvə yetişir. Hı hı. Və beləcə də bizim Gəncə Dövlət Dram Teatrı həmin dediyiniz tarixdən, yəni keçən əsrin əvvəllərindən də qabağa gedib çıxan tarixə malikdir. Vaxtlarda onu doğru qeyd elədiniz ki, hər bir ağaz söz köklərinin üstündə dayanır. Gəncə teatrında belə bir şanlı keçmişi olub. Artıq Azərbaycan da Sovet dövləti olmağından sonra e, Gəncə teatrı peşəkgərcəsinə fəaliyyət göstərməyə başlayır və onun bütün işçiləri dövlət tərəfindən maliyyələşdirilir. Eyni zamanda Hı -hı. hər bir tamaşa üçün müəyyən maliyyə vəsaiti ayrılır və budakı E, yüksə səviyyəli tamaşaların ərsiyəyə gəlməsi üçün müəyyən mənada böyük rol oynayır. Bəli, bəli. Və, və o illər ərsində başı da Üsü teatrında işləyən aktyorlar, böyük aktyorların əksəriyyəti Gəncəyə gəlir və orada yaşayır. Və Gəncə teatrının təşəkkül tapmasında, ayağa durmasında çox mühüm rol oynayır. Və həmin ərəfədə ə, tanınmış aktyorlardan Esrefov, Alaseradçparov, Parashatskaya, iste, Fogaştin, Metinamadov, Nemadov çıxır. Ad İskəndərov. Biz çox tanınmış aktyorlar doğrudan da o vaxtı Gəncəyə gəlmiş, Gəncədə işləmiş. Sonra tədricən o aktyorlar yetişdirdiyi başqa aktyorlara yerlərini vermiş və Bakıya qayıdanlar olmuş və burada axıra kimi burada işləyənlar aktyorlarımız olmuş. Çox mübtədir və böyük belə dedim ki, daha sənətkar aktyorlar Gəncə teatrında işləyib çalışmışlar. Hətta o dövrdə Gəncə teatrının tamaşaları Bakı teatrının tamaşalarından heç də yərir qalmırdı. Bəzən ən tamaşalar olurdu ki, Bakı teatrının tamaşasından daha güclü olurdu. Və təsadüf deyil idi ki, Gəncə teatrında sonradan Respublikada kifayət qədər tanınmış aktyorlar yetişdi. Ələddin Abbasov, Falgartsi, Məmməd Əziz Şəxsəmanov, Barat Baratzadə, Zülfüqar Baratzadə, Sədaya Xanım Mustafaeva, bəli, bəli, bəli. Və, və bunların ə çox şöhratlı, bunların yaradıcılığı bütün respublikada tanışdır, teatr sevarlara tanışdır və eyni zamanda onlar tək Gəncə mühitindən də ə, qapanıb qalmadılar. Bunlar ə, Azərbaycan filminin çəkildiyi, çəkdiği filmlərdə rol aldılar, oynadılar, kifayət qədər tanındılar. Tamamilə doğrudur. Nəsə e, Gəncə Dövlət Dram Teatrından filmlərdə, kino filmlərdə, bədii filmlərdə çəkilən aktyorlarımız çoxdur. O cümlədən siz adını çəkdiyiniz Ələddin Abbasovun filmlərinin hamınız bilirsiniz. O cümlədən onun ən böyük filmi ə, çəkildiyi film Dəli Kür filmidir. Məmməd Bruçeləvin çəkildiyi bir çox filmlər var. Sədayə xanımın çəkildiyi filmlər var. Elə bu gün işləyən aktyorlarımızdan, aktrisalarımızdan Fərvana Qurbanovanın çəkildiyi bir çox filmlər var. Ramiz Vəliyev çəkilir. Nəbələm. Yəni bizim rejissorumuz elə Vaqıf Şərifov Çəkilən aktyorumuzdur. Salam İsmayilov. E, yaxşı filmlərə çəkilib. Yəni indi gənclər də çəkilir. Həmişə aktyor, e, aktyorun sənətidir filmə çəkilmək, e, tamaşalarda oynamaq və şərait yarandıqca bizim aktyorlarımız həm kinoda, həm bədii filmlərdə, həm sənətli filmlərdə, e, həm də teatr tamaşalarında çox müvəffəqiyyətlə çıxış edirlər, oynayırlar və gözəl doğrular yaradırlar. Hı. Doğru mu müəllimim? Siz Gənizət teatrında təlif seçilən aktyorlardan bilirsiniz. Eyni zamanda siz həmin teatrda bir çox tamaşalara qruş veribsiz. Və Ve onundan başqa bizə məlumdur ki, siz də siz həm də səhnə üçün əsərlər yazırsınız. Bir balaca öz yaradıcılığınız var həqiqətən məlumat verəydiniz. Bütün bunların hamısını görmək üçün teatrda e, yaradıcılığımıza bir şərait yaradılmalıdı. Ona görə də mən birinci teatrımızın e, rəhbərliyinə Əli Qasımova təşəkkür eləmək istəyirəm. Çünki e, yaradıcı adama bir dəqiqə Gəncə Dövlət Dram Teatrında hər cür şərait yaradılır. Təkcə ordakı yaradıcı adamlar işləsinlər, çalışsınlar və öz e, bacarıqları və istedadları sayəsində nəsa ortaya bir şey çıxara bilsinlər. Və əlbəttə də alməlləmə əlim köməkləyənlər də var. Məsələn, bizim teatrın başçısı Zəhra var. E, biz Gümrah müəllim, sonra bizim rejissorumuz e Vaqif Şərifov və başqaları estorlarımız var ki, bütün bu yaradıcı kollektivi onların sayəsində necə deyirlər, e, inkişaf eləyir, e, ərsiyə gəlir. Mən də 97-ci ildən Gəncə Dövlət Dram Teatrında işləyirəm. Artı ondan qabaş Şəki-də işləmişdim və Şəki-də mən bir neçə e, e, drama əsərimə komediya mərt tamaşalar qoyulmuşdu, o tamaşalar e, qastrollara çıxmışdı. Eh vaqtu kimdir orada faylət göstərirəm. Gəncəyə köçüb gələndən sonra da artıq məni çoxsu tanıyırdı və o təkliflərdən mənə də gəldi və yeni əsərlər də yazdım. Qozümlərdən onun biri elə Vaqif Şərifovun yumorlarının üstərində qurulmuş bir e, zarafat komediyasıdır, şairikli zarafat. Sonra Şərifov onun adını dəyişib elədi Kədərli zarafat. Mən də dedim heç nə olmaz. Sonra buna da şükür, uşaq oğruları və belə mənim burada Keçəlin Cəhannamə səfəri və bütün belə yazdığım komediyalar Gəncə Dövlət Dram Teatrında tamaşaya qoyulub. Eə və aktir, bir də aktyor kimi mən yəni fəaliyyət göstərirəm. Aktyor sənətimi bunların heç birinə dəyişmərəm. Mən ümumiyyətlə e, aktyor e, mənim üçün teatr sənətində ondan yüksəkdə duran e, sənət yoxdur. Hı -hı. Elbette rejissor kimi de faaliyet gösteririm ve e, bu yakınlarda hazırladığım Gözelçeler e, Tamaşası e, Tüncer Cüceñoğlu'nun e, yazdığı Hı -hı. eser esasında hazırlanmış orada kadıncıklar yedirdi. Biz Hı -hı. onu Gözelçeler adına tamaşaya koyduk ve hemen tamaşa e, Gençlik Teatrı için çok uğurlu bir gazete seferine e, şeriat yarattı ve biz Türkiye'ye Aksu festivalına getdik və çox uğurla da həmin tamaşanı nümayiş etdirdik və çox üzü də ağ, e, alnı açıq e, o səfərdən geri qayıda bildik. Vaxt yaxşı. Nurud müəllim. Ə bir neçə il bundan qabaq Gəncə teatrında, birinci ildən təxminən 2 il olar. Gəncə teatrında da yeni bir tamaşa hazırlandı. Rejissor Bakı şəhərindən dəvət olunmuşdu. Respublika namətrafsidir, Loğman Kərimov. Bəli. Bir Cəlal Paşayevin Cərakiyin anadan olması 100 illiyi münasibəti ilə onun əri ağaz adında bir hekayəsi var idi. O hekayənin motivləri əsasında Gəncə teatrında Əri ağazı eynə oldu bir tamaşa hazırlandı. Həmin tamaşada baş rolu siz ifa elidiniz. Bu tamaşa ümumiyyətlə teatr məkanında olan obiş tamaşalardan fərqlənirdi. Nə ilə fərqlənirdi? Burada adi dekorasiya, adi nə bilim nələrdən başqa hər ha, hansısa film elementləri hmm, məsafə olurdu. Bəl. Bir balaca o tamaşa haqqında da məlumat verərdiniz? E, bu tamaşa həqiqətən e, Loğman müəllimin hazırladığı bir tamaşa bizim tiatrımızın özündə də çox maraqlı bir e, iş prosesinə yola açdı və bizim teatrda çox maraqlı bir tamaşa alındı. Bu tamaşa həm də e, faşizm üzərində qələbənin 65 illiyinə asır olunmuşdur və tamaşa 2010-cu ildə hazırlandı və Mirzə Qəbələ Paşayevin Əri ağacı hekayəsinin motivləri əsasında hazırlanmış bir tamaşaydı. İlki evə bizim özümüz də çox belə ə, qəribə gəldi bu tamaşa. Düzdür, elə tamaşalar ola bilər, hətta xaricdən fonda, amma bizim teatrda ə, çox orijinal bir ə, tamaşa sayılır. Burda teatr ə, sənətinin, teatr elementləri ilə bir yerdə o sənədə bir monitor da qoyulmuşdu ki, həmin monitorda biz e, kino variantından da istifadə edirdik. Hı. O bildiyiniz kimi əsər e, əriq ağacı müharibə illərinə əsər olunmuş bir hikayədir e, və burada müharibə illərlə bağlı motivlər var. Biz orada bu monitorda həm e, ikinci dünya müharibəsinin xroniki kadrlarına vermişik, həm də özümüz çəkərək o səhnəyə çıxıra bilmədiyimiz Elə anlar olur ki, onu biz əvvəlcə başqa yerlərdə çəkilib, Gəncənin dəmir yol vağzalında, sonra Hacıkənddə o dağ dağ silsiləsində və bizim e, köhnə bir məktəb tapdıq e, Qızılcada və həmin Qızılca e, kənd məktəbində bu müəllimin e, həyat ders prosesini orada çəkə bildik və çox maraqlı bir e, tomaşa yarandı. Və e, mən deyirəm ki, müəllifin adına layiq, Mir Cəlanlardan layiq və e, o nəsərindən e, bir tamaşa yarada bildik. Əlbəttə məğmə müəllimin sayəsində. Bu arada, tamaşaçılar tərəfindən də çox böyük rəğbətlə qarşılandı həmin tamaşa. Çox böyük rəğbətlə qarşılandı. O tamaşa haqqında çox yazıldı, çox deildi. E, televiziya e, xəbərlərində də çox getdi. E, və yerli bizim tamaşaçılarımız da həmin tamaşaya çox qarşıçı. Tamaşa E, yani e, ə görüsü deyil. Yəni burada daimi insana hərəkətdədir. Eyni zamanda dinamika var da. Bizim bugünkü məktəblərə e, çoxda tanış olmayan indi köhnə Sovet dövrü ekran filmlərinə biz kino teatrlar o qədər işləmir. Böyük ekranlarda künəyə baxa bilmirlər. Hansı ki evdə televizor falan belə şeylərə baxırlar. Amma səndə birdən bir o böyük monitoru görəndə və orada böyük kadrları, böyük e, kino əşinin deyək ki bir e, ünsürünü və əlamətini görəndə bizim uşaqlar üçün o çox maraqlı idi və çox diqqətlə də həmin tamaşanı izləyirdilər. Doğrusu, məs bu tamaşanın bədii tərzatı kiminki idi? Bu tamaşanın bədii tərtibatı bizim Gəncə teatrının e, rəssamlarından değildi. O e, bizim o Norman müəllim onu gətirəndə artıq orada öz özünə tamaşanı işləmişdi. E, Orda bədii tərtibatını da E bizim Bakı rəssamlarından bir vermişdi və o gələndə artıq o tamaşanı Ağır, hazır vəziyyətə gətirmişdi. Yəni a. işlənmiş, hazır vəziyyətə gətirmişdi ki, Gəncədə o çox vaxt aparmasın, tez bir zamanda o tamaşanı e, hazırlaya bilsin. Tamaşada bizim çox gözəl e, aktyor kollektivi e, iştirak eləyir. Bizim orada Qəşə şey, Ramiz Vəliyev, sonra Salamullah İsmailov Samir Abbasov, Hı -hı. sonra Yusuf Jafarov, Eldaniz müəllim, sonra Mammədəli Balayev, Şüfəxanım və bizim bir çox gözəl aktyorlarımız həmin tamaşada iştirak edillər və gözəl loqrazlar yaradılar. Lozməlim, biz sizə çox təşəkkür edirik. Çox sağ olun ki, bizim proqramda iştirak elədiniz və bizim qonağımız oldunuz. Çox sağ olun. Mən də həm öz adımdan, həm də Gencel Devlet Dram Teatrının kolektifi adından sizin televizya kanalına, Türk TV'ye öz derin minnettarlığımızı ve teşekkürümüzü bildirir ki, hem bizim teatrın tamaşasını ışıklandırırsınız, hem de bizim tiyatrı bile, e, aynı zamanda bütün Azərbaycan teatrına önem vererek bile güzel verilişler hazırlayırsınız. Çok sağ olun. Sağ olun, minnettarım. Bir Celal Paşa evin. Ən yadlı hekayə səhnəsində Cənçi Dövlət Dram Teatrının hazırladığı hər yağıcı tamaşaya baxacaqdır. 3-cü zəng tamaşa başlanıb.